Növbət sualımız. Axırıncı əməliyyatı ləğv etmək üçün klaviaturanın hansı düymələrindən istifadə edilir? Deməli, variantlarla tanış oluruq. A variantı Ctrl Y, yəni Y. B Ctrl C, C Ctrl Z, D variantı Ctrl A, Y variantı Ctrl H. Gəlin bu düymə kombinasiyalarının hər birinin təyinatı ilə tanış olaq. Bunun üçün hər hansı qolluq pəncərəsindən edit menüsundan istifadə edəcəyik. Gördüyümüz kimi edit menüsunda bir sıra menyu əmrləri göstərilib və hər birinin qarşısında müəyyən düymə kombinasiyaları yazılıb. Bu düymə kombinasiyaları onu göstərir ki, həmin o menyu əmrinin görəcəyi işi menyuya daxil olmadan bu düymələr vasitəsilə klaviaturadan da icra eləmək olar. Məsələn, burada select all, yəni bütün obyektlərin seçilməsi əməliyyatı Ctrl A düymə kombinasiyası ilə yerinə yetirilə bilər. Necə ki, biz select all əmrini seçirik və bütün obyektlər seçilir. Eləcə də hər hansı bir qolluğu seçib Ctrl A eləsə, yenə də select all əməliyyatı, yəni bütün obyektlər seçilmiş olar. Gəlin indi sualın cavablarına bir-bir baxaq və bizə göstərilən əməliyyatlarla müqayisə edək. A variantında Ctrl Y göstərilir. Biz buradan görürük ki, Ctrl Y redo, yəni hər hansı bir əməliyyat aparılıb, sonra həmin əməliyyat ləğv edilib və bir daha aparılıb. Yəni ləğv edilmiş əməliyyatın təzədən aparılması əməliyyatıdır. Ctrl Y hərfi, yəni Y. B variantında Ctrl C göstərilib. Yəni Ctrl C buradan gördüyümüz kimi kopya əməliyyatıdır. Yəni köçürmə əməliyyatı. C variantında Ctrl Z göstərilib. Gördüyümüz kimi Ctrl Z-də undo, yəni son əməliyyatın geri qaytarılması yazılıb. O da bizim sualımızın cavabı olacaq. D variantında Ctrl A göstərilib. Ctrl A qeyd etdiyimiz kimi az öncə select all olacaq. Yəni bütün obyektlərin seçilməsi və nəhayət Y variantında Ctrl H. Düzdür, Ctrl H hal-hazırda Windows 7 əməliyyat sistemində konkret bir əməliyyat üçün təyin olmayıb, amma müxtəlif proqramlarda müəyyən işləri görə bilir. Məsələn, internet brauzerlərdə Ctrl H history, yəni son baxdığımız web səhifələrin siyahısını göstərəcək və nəhayət məsələn Word proqram pəncərəsində Ctrl H replace əmrini yerinə yetirəcək və s. Doğru cavab olacaq C variantı Ctrl Z.